Sonra Lara yazıb, Elşad xanım, 5 vaxt namaz vacibdir, bəs sünnətləri necə vacibdir? Xeyr, namazın sünnətləri deyilən bir anlayış yoxdur. Əslində, buradakı anlayış sırf tamamilə nafilə ibadətlərdir. Peyğəmbər də niyyət etdim Allah üçün sünnət namazı qılmağa deyə eləməyib. Yəni, Peyğəmbərimizin qıldığı namazlar da, fərz namazlardan kənar bütün digər namazların hamısı nafilə namazlardır.